Normal ağla və şüura sahib olan hər insan Quran əxlaqını yaşamaqla, dini hökmləri yerinə yetirməklə məsuldur. Bu ibadətləri yerinə yetirən insan həm dünyada gözəl həyat yaşayar, həm də sonsuz cənnət həyatı ilə mükafatlandırılar. İnsanın gəncliyimi doya-doya yaşayım, ölümə yaxın ibadətlərimi yerinə yetirib, axirətimi qazanaram düşüncəsi isə Allahın qarşısındakı məsuliyyətini qəsdən təxirə salması, axirət həyatını itirməyinə səbəb olmasıdır. Allah bir ayədə, qovmuş şeytandan Allaha sığınıram. Günah işlər görməkdə davam edənlərin birinə ölüm gəldiyi zaman, mən indi tövbə etdim deyənlərin də, kafir kimi ölənlərin də tövbəsi qəbul deyildir. Biz onlar üçün ağrılı-acılı bir əzab hazırlamışdıq deyə, bu həqiqəti insanlara xatırlatmışdır. Unudulmamalıdır ki, heç kim nə vaxt ölümlə qarşılaşacağını bilə bilməz. Buna rəğmən insanın öləcəyi vaxtı bilirmiş kimi ibadətlərini müəyyən vaxta qədər təxirə salması böyük bir xətadır. Çünki ölüm çatdığı zaman peşman olub geri qaytarmaq istəsə də, bu imkanı heç vaxt əldə edə bilməyəcəkdir. Necə ki Allah bunu Loğman surəsinin 34-cü ayəsində belə bildirmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Həqiqətən o saat haqqında elm yalnız Allahdadır. Yağışı o yağdırır, bətnlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir, xəbərdardır.